Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. 2 Sahil İnternet televiziyasının efirində yenidən bizimlə həmsöhbət verilişindəyik. Hörmətli tamaşaçılar, bugünkü mənim həmsöhbətim İqtisadi Elmlər doktoru, professor, Beynəlxalq Sokrat mükafatı laureatı, Azərbaycan Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun şöbə müdiri İsa Əliyevdir. İsa müəllim, xoş gəlmisiniz, xoş gördük sizi. Sağ olun. İsa müəllim, ilk sualım belə olacaq. Bildiyiniz kimi Azərbaycan Prezidenti Nazirlər Kabinetinin 2016-cı ilin birinci yarısından sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrinə həsr olunan iclasında bildirdi ki, dünyada təhlükələr artır, iqtisadi böhran daha da dərinləşir və bütün ölkələr bu problemlə mübarizə aparır və əziyyət çəkir. Bax, bu istiqamətdə ölkəmizin gördüyü işlərin danışa bilərik. Doğrudan da dünən Nazirlər Kabinetinin növbəti iclasında Cənab Prezidentimiz çox ağır olaraq qeyd elədi ki, dünyada baş verən böhranlar dərinləşir, siyasi hadisələr kəskinləşir, müharibələr, müxtəlif təbiət hadisələri, ekologiya mühiti elə bir mühit yaradır ki, hər bir ölkə özünün bir növ, necə deyim, dərdinə qalmaq, bir növ ölkəsini inkişaf etdirmək. Bu baxımdan bizdə görülən işləri mən hesab edirəm ki, xeyli müsbət işlər görmüşdür Cənab Prezidentimizin rəhbərliyi ilə. Bu birinci böhran hələ baş verən ərəfədə bizim pulumuzun devalyasiyası olan ərəfəsində Cənab Prezidentimiz bu haqda çox çevik, çox müdrik islahatlar proqramı ortaya qoymuşdur və müvəffəqiyyətlə də onlar həyata keçirmək üzrədir. Və dünənki iclasda bir də qeyd elədi, vuruladı ki, qətiyyən arxalanlaşma olmaz, bu xətti inkişaf etdirmək lazımdır və ölkəmizi nəyin bahsına olsun, xarici təsirlərdən qorumalıyıq, xarici demək, təhlükəsizlərdən qorumaqla yanaşı, onun iqtisadiyyatını inkişaf etdirməliyik. Ölkəmizin başqa ölkələrdən asıllarını, xüsusən ərzaq təminatına bağlı asıllarını da aradan qaldırmalı. Bax, bu strateji xətlər inanıram ki, Cənab Prezidentin rəhbərliyi altında müvəffəqiyyətlə həyata keçiriləcək. İsa müəllim, bugün ölkəmizdə azad sahibkarlığın inkişafı, rəqabət qabiliyyətli iqtisadiyyata necə təsir göstərir? Bu sual mən belə cavab verədim ki, təbii ki, ölkənin inkişafı sahibkarlığın inkişafı ilə birəvəslə asılıdır. O ölkədəki sahibkarlar azad mühitdə fəaliyyət göstərmirlərsə, o ölkənin iqtisadiyyatından danışmağa dəyməz. Elə bayaq dediyim kimi, Cənab Prezidentimizin də apardığı strateji xəttin əsas məzmunu, mahiyyəti onunla ibarətdir ki, hər vasitə ilə sahibkarlığı inkişaf etdirək və sahibkarlıq dövrünün əsasında ölkə iqtisadiyyatımıza bəhrəsini versin. Amma mən belə bir söz demək istəyərdim ki, hələlik sahibkarlığın inkişaf üçün maneçiliklər var və bu maneçiliklər aradan qaldırılır, bu yaxşı hallar və sürətlə inkişaf etdirmək üçün iqtisadi bazı yaradır. Bu imkan verəcək ki, gələcəkdə sahibkarlar daha sürətlə inkişaf etsin. Biz iri sahibkarlığı yox, eyni zamanda xırda və orta sahibkarlardan sürətlə inkişaf etdirilməlidir. İsa müəllim, bəs neftin qiymətinin artıb azalması hansı amillərdən doğur? Siz bunu necə izah edərdiniz? Neftin qiymətinin artıb azalması müxtəlif versiyalar var, amma dünyanın məşhur siyasətçiləri, ondan sonra iqtisadçıları bunun ən çox siyasi amillərlə bağlı olduğunu deyir. Yəni ki, aydın ki, dünyada qloballaşma gedir, Avropa ölkələri ilə Amerikanın arasında münasibətlərdə gərginliklər var. Bir tərəfdə Çinin özünün meydana gəlməsi, dünya iqtisadiyyatının nəsə diktə eləməsi məsələləri var. Eyni zamanda müsəlman ölkələrlə baş verən inqilab hadisələr, müharibələr, yəni ki, bu qarşı mühitində neftin əsl tələbatını, təhlif tələblə asılı olub-olmamasının mənəşinə çətin məsələdir. Və belə hesab edirəm ki, dünyada siyasi sabitlik formalaşdıqca neft öz əsl qiymətini qayıda bilər və beləliklə öz axarına düşə bilər.
İsa müəllim, ümumiyyətlə ölkəmizdə dövlətimiz tərəfindən aqrar sahəyə böyük diqqət yetirir və aqrar sahənin inkişafı dövlətimizin əsas prioritet istiqamətlərindən biridir. Sizin fikrinizi bilmək maraqlı olardı. Ölkəmizdə bugün aqrar sahədə gedən islahatları qənaətbəxş hesab eləmək olarmı? Mən açıq deyim, düzdür, bu islahatlar başlayıb, islahatlar aparılır. Amma mən bunu hələlik qənaətbəxş hesab eləmirəm. Belə ki, köklü islahatlar elə sürət götürməlidir ki, bu işlə məşğul olanlar o sahəni diqqət altında saxlaya bilsin. Aqrar sahəsi spesifik sahədir. Onu kompleks inkişaf etdirmək üçün onunla bağlı digər sahələrdə də islahatlar aparılmalıdır. Məsələn, yüngül sənaye, yeyinti sənaye, kənd təsərrüfatı üçün texniki istifadə edən sahələr, kənd təsərrüfatı üçün kimyəvi gübrələr istifadə edən sahələr qarşı əlaqədə təşkilləşdirməlidir. Və yaxud da ki, belə deyək, aqrar sahədə müəyyən islahatlar aparılırsa, paralel olaraq gömrük sahəsinin islahatları getmirsə, demək, bu səhər mənfi nəticə getirə bilər. Və bunlar bir-birindən asılı məsələlərdən ibarətdir. Azərbaycanda demək, istehsal olunan ümumi daxili məhsulun təqribən 6%-nin qədərini kənd təsərrüfatı verir. Amma bu 6% istehsal edən istehsalçıların sayısı hardasa elə bir ki 50%-ə yaxındır. Burada bir anormalizmlik var. Amma xaricdən bilirik ki, 2-3% fermerlər nəinki öz ölkələrinin müəyyən məhsulunu təmin edir, hətta dünya bazarında müəyyən məhsuluna çıxardır. Demək, bizdə bu islahatlar ilə məntiqlə aparılmalıdır ki, aqrar sahənin infrastruktur sahələri də inkişaf etdirilsin, aqrar sığorta sistemi qaydalaşdırsın, hələ bizdə yoxdur. Aqrar bank sistemi demək, mühiti formalaşsın və daim bu istehsal sferasının arxasında dura bilsin. Əgər bu mühitlər formalaşmayacaqsa, inkişafda söhbət gedə biləndir. Mən qətiyyən islahatları şübhə altına almaq fikrində deyiləm, hesab edirəm bunlar gedəcək və hesab edirəm ki, Kənd Təsərrüfatı Nazirliyinin müəyyən sərhədlərin miqdarını artırmaq yerinə düşər. Çünki o müstəqil qərarları qəbul edə bilsin və çevriliyə təhkim verə bilsin. Bu daha yaxşı olar. Sonra aqrar bazar mühitinin özünü inkişaf etdirmək lazım. Biz istehsalçını düzdür, hər cür üstünlaşdıra bilərik, qızışdıra bilərik, çoxlu məhsul istehsal eləsin. Amma səhərinin bazar mühitində çox böyük çətinlikləri meydana gəlir. Buna hamısı ölçüb biçilməlidir. Biz nə qədər istehsal eləməliyik, nəyə istehsal eləməliyik, kim üçün istehsal eləməliyik, hansı texnikanı istifadə eləməliyik suallarına dəqiq cavab verməliyik. Belə deyək, bizdə islahatların gedişinin kökündə innovasiya siyasət durmalıdır. Yəni, aqrar sahəyə yeni texnika, texnologiya tətbiq olunmadan biz istədiklərimizə nail ola bilmək. Çox təəssüf ki, bu xətt hələ zəifdir, zəif gedir. Məsələn, bir misal çəkim, 20 il müddətində götürüb biz irəliləmələrə baxsaq ki, kənd təsərrüfatında texnikanın yeniləşmə əmsalı heç bir faizə çatmır. Düzdür, ayrı-ayrı texnikalar gəlir, sahibkarlar bu və digər texnikanı respublikaya gətirirlər, amma görsünmür, köylü dəyişiklik alınır. Sonra hardasa gedib xaricdən cins malqara gətirmək, hardasa nələrsə toxumçuluğu tam xaricdən alıb gətirmək, bu müsbət haldır. Demək, təcil bizdə toxumçuluq fondu formalaşmalıdır. Kənd təsərrüfatı üçün maddi texniki baza, eləcəcə texnika, texnologiya, maşın dəzgah sistemləri yaradan sahələr inkişaf elətdirilməlidir. Məsələn, biz adi kənd təsərrüfatının gübrələri xaricdən alıq, külümüdə pulesarı. Hansı ki, özümüzün kimya zavodları var, kimya institutları var, alimlərimiz var. Bu işə cəlb eləmək olar və müvəffəqiyyətə qazanmaq olar. Və yaxud da sort məsələlərinə gəldiksə, bizim hörmətli mərhum akademimiz Cəlal Əliyevin, İmam Daşdəmirovun və başqa alimlərin çox gözəl kənd təsərrüfatına bağlı, sortlaşma ilə bağlı fikirləri, tövsiyələr var. Onları tətbiq edilmək olar.
hansı ki gedib xaricə çoxluqu verib bu mühiti tanımayan alimlərin əsərlərini, fikirlərini alıb gətirmək təşkil. Yəni, aqrar elmədə pul qoymaq lazımdır, aqrar elmədə inkişaf etmək lazımdır ki, bu baxımdan buna paralel gedərsə, aqrar islahatlar öz nəticəsini verər. Təşəkkür edirəm bu cavabınız üçün Səmənim. Növbəti sualımız belə olacaq. Bilirik ki, vergiləri, ölkə taxında vergiləri ödəmək hər bir kəsin konstitusiya borcudur. Səmənim, dövlət büdcəsinə ödənilən vergilər hara xərclənir? Valla, bu dövlət büdcəsinə yığılan vergilər təbii ki, ölkənin sosial tələbatları var. Pensiya təminatı var, ondan sonra ordunu saxlamaq var, ondan sonra sərhədləri müdafiə etmək var, qorumaq var. Eyni zamanda bilirsiniz ki, biz müharibə şərəfində yaşayırıq, ordunu silahlandırmaq var. Ən çox demək istəyirdim ki, sosial cəhətdən tam təmin olmayan adamlara əlillərdir, yetim evlərdir, qocalardır, bunları saxlamaq lazım. Bu mənada o büdcənin yükü çox böyükdür. Və ona görə də siz demişəm, konstitusiya borcu kimi hesab olunur. Mən belə hesab edirəm. Aydındır. Səmənim, bir daha təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün, gəldiyiniz üçün və ətraflı cavablarınız üçün minnətdarıq. Sizin studiyaya sizə təşəkkür edirik. Biz təşəkkür edirik. Teşekkürler. Belə hörmətli tamaşaçılar, 2 sayı internet televiziyanın efirində bizimlə həmsöhbəti izlədiniz. Xatırladım ki, mənim bugünkü həmsöhbətim İqtisadi Elmlər doktoru, professor, Beynəlxalq Sokrat mükafat laureatı, Azərbaycan Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun şöbə müdürü İsa Aliyev oldu və biz növbəti bizimlə həmsöhbətin sonuna gəlib çıxdıq. Növbəti bizimlə həmsöhbətə görüşmək ümidi ilə deyirəm. Hələlik.